Bakı bulvarında yeni il hazırlıqlarına bugündən start verilib. Yeni ili möhtəşəm keçməsi üçün bulvar ərazisinin bəzədilməsinə xüsusi diqqət yetiriləcək. Ərazidə 8 şam ağacının qurulması nəzərdə tutulur. Onlardan ən böyüyü isə elə böyük monitorun quraşdırıldığı ərazidə olacaq. Dənizkənarı bulvar ərazisində quraşdırılan ağacların içərisində ən möhtəşəmi, ölçülərinə görə ən böyüyü. Bu kukla teatrının arxasında bizim böyük meydançamız var. Harda ki bizim böyük monitorumuz quraşdırılıb. Əsas tədbirlər, şənliklər orada keçiriləcək. Ona görə ki, gün ərzində həmin o böyük monitor vasitəsilə müxtəlif yeni ilə aid şənlik proqramları, filmlər, musiqi nömrələri və s. nümayiş olunacaq. Bayram əhval ruhiyyəsini artırmaq üçün hər şam ağacının yanında bir şaxta baba və bir qar qız dayanacaq. Həmin rolları oynayacaq şəxslər isə müsabiqə yolu ilə seçilir. Müsabiqə zamanı onların aktyorluq qabiliyyətləri və insanları şənləndirmə bacarıqları yoxlanılır. Bu yeni il ərəfəsində istər Bakı şəhər sakinlərinə, istərsə də bizim regionda yaşayan insanlara yeni il hədiyyəsi kimidir və istər regionlardan, istər də şəhərdə olan insanları biz dekabrın 24-də səhər saat 9-dan günorta 1-ə qədər həmin o pulsuz aksiyada iştirak eləməyə dəvət edirik. Bayramdan daha çox zövq almaq istəyən balacalar da yaddan çıxmayıb. Bulvar idarəsi tərəfindən vaxtaşırı olaraq balacalar üçün təşkil edilən pulsuz atraksiyon günü yenə də təşkil olunacaq. Dekabrın 24-də yaşı 15-ə dək olan bütün uşaqlar həmin imkanlardan yararlana biləcəklər. Bu 2-3 gün davam edəcək. Haradasa dekabrın 17-si, 18-i artıq ağaclar hazır olacaq. Və şaxta baba və qar qızların fəaliyyəti də ağaclar hazır olan kimi yəni başlayacaq. Çünki ağac olmayan yerdə, bəzədilmiş ağac olmayan yerdə şaxta baba və qar qızın olması bir qədər düzgün olmaz. Bulvar ərazisində bayram abu havasının yaşanmasını, şaxta baba və qar qızların görünməsini bir neçə gündən sonra müşahidə etmək mümkün olacaq. Bütün bunlar şam ağaclarının qurulması başa çatdıqdan sonra olacaq. Bir sözlə, artıq bir neçə gündən sonra paytaxtımız yeni il abu havası ilə əhatə olunacaq. İlqar Yaşaroğlu, Gülşən Aslanova, Elman Mustafayev, Kanal S Xəbər.